Yox, yəni deməyim odur ki, Çınar, məni də özünüzlə götürməyə məcbur deyilsiniz. Bax, sən Fərhadla gedirsən, Lalə Anarla. Mən özümü orada artıq hiss eləyəcəm. Ay, sən evdə oturacaqdın, biz də gedib əylənəcəkdik, elə şey olar. Həm də bilmək olmaz, bəlkə bu gecə səni bir möcüzə gözləyir. Qızlar, qızlar, baxın, deyəsən bu paltar mənə çox kök göstərir. Həm də qaşınıram, 100% istiot tökmüsən ki, yandırsın məni. Bacı, istədim paltarı, mən də aldım. Özdə çəki əsəbdən yemişəm. Ona görə də onu nə qaytara bilməsən, nə dəyişdirə bilməsən. Bir də ki, acığı eləsəydim, əzizim, mən onu bir razmer balaca alardım ki, özümə qalsın. Mən elə deyirəm. Deməli, mama ilə bacıya hədiyə alanda elə alıram ki, özümün xoşuna gələn olaraq bəyənməsinlər, özüm götürürəm. Sən də malı verib sonra dərdindən ölənlərdənsən də. Yeri gəlmişkən sırqı istədin. Ala bu sırqaları gətirmişəm sənə üçün. Sonra qaytar, özümə qaytar. Bu sırqaları mən sənə keçən il hədiyə eləmişdim. Yadımda. Amma indidən vidalaşa bilərsən. Çünki Çınara verilən mallar geri qaytarılmıyor. Xeyr, özümə qaytararsan, eşitdim. Qaytaracam da sən də. Qızlar, gözləyə bilməyəcəm. Gəlin, hədiyələrimizi verək. Yaxşı fikir. Hə? Yaxşı, mən razı. Deməli, bu sənindir. Aha. Bu da Çınarın. Deməli, bu sənindir. Bu da Lalənin. Əla. Buyur, bayramınız mübarək. Yeni iliniz mübarək, qızlar. Nə qəşək. Qızlar, həmişəki kimi dəyişdirək, yoxsa elə necə var, elə qalsın. Necə yəni? Ənənəmizə sadiq qalmayacaq biz. Başladıq. Çınar, bu Koko Toçlu sənliyidir. Lalə, mən Çınarı tanıyıram. Bu sənliyidir. Çox sağ ol. Çınar xanım, 100% sənliyidir. Koko? Ay, qara rəng. Sənliyidir. Siz nə bildiniz, mən belə qutuları sevirəm? Super! Bayramımız mübarək. Bayramımız. Və salam hamı razı qaldı. Bəli. Gedə bilərik. Gedək, hə. Gəlin, tez gedək. Yoxsa mən indi fikrimdən dönəcəm, cinsdən futbolka giyib gedəcəm. Çünki paltar məni bezdirdi. Ay, bugünü giyin, sabah mənə verərsən. Əynivə olmayacaq. Olcay. Qulaq az, sürprizi körramadın, heç də başa düşmədi. Yox, yox, heç sənə xəbər yoxdur. Amma oğlunu bəyənməsə, deyəcəm ki, mənim xəbərim yoxdur. Aysa, hələ bayı elədi. Hə, dur, gedin. Telefonu da qoyub gedin. Getdik. Üzgüsünü də qoyub gedin.